Şəmkirdə ölümlə nəticələnən ağır yol qəzası baş verib. APA-nın yerli bürosunun məlumatına görə hadisə rayonun Kür qəsəbəsinin yaxınlığında qeydə alınıb. Hərəkətdə olan Ford markalı yük maşını ilə Lada Priora markalı minik avtomobili toqquşub. Qəza nəticəsində Ladanın sürücüsü Kənan Yusubov ölüb, Məhəmməd Hümbətov isə xəsarət alıb. Ford markalı avtomobilin sürücüsü Elşən Mahmudlu da müxtəlif xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.